Bugün oyun azali, boğa tökər xəzali. Mən necə qoyun gedim, sizi təki gözəli. Evləri burada yoxdur, köçübdü burada yoxdur. Canım necə can versin, canalan burada yoxdur. Qədim folklor boğçasının gözəl nümunələrini öz dünyasında yaşadan Gülbazı Şəfiyevanın 97 yaşı var. Hər iki dünya müharibəsinin şahidi olan Gülbazı nənə 1915-ci ildə Lənkəranın Kirdəni kəndində anadan olub. Yorulmadan bayatlar deyən Ağbirçək müsahibimizlə söhbət zamanı öyrəndik ki, onun 100-ə yaxın yaşı olmasına baxmayaraq, ömrü boyu cəmi 2 dəfə xəstələnib. Gündəlik qidasında təbii tərəvəzlərdən daha çox istifadə edən müsahibimiz Gülbazı Şəfiyeva uzunömürlülüyün sirrinin də bunda olduğunu deyir. Uzunömürlüyün sirri nədir? Çəbili yeməklər yemişəm. Meyvə, tərəvəz çox yeyirəm. Yüzlərlə folklor nümunələrini hafizəsində qoruyub saxlamağın sirrini təsərrüfat işləri, xüsusilə bicar zamanı tez-tez sümzümə etməsi, həmçinin sağlam qida qəbul etməsi ilə əlaqələndirən Gülbacı nənə indi də nəvə nəticələri üçün bayatlar deməkdən yorulmur. Bakı bazarında acəb xara var. Oğlan sən gec yadınsan da yara var. İkimizin dərdi oldu, bara var. Bugün ayın 2-dür. Girməmişsən 2-dür. Dudaqlarım qam çəkər, dilim adam içir o. Amma mənim 50 yarım, dönü bilmili yarım, qaş elərəm göz elər, göçək çükilli yarım. 12 uşağı, 30 nəvəsi, 20 nəticəsi və 15-ə yaxın kötücəsi olan Gülbacı nənənin bayatı, şeir dünyasının yaşaması, gələcək nəsillərə ötürülməsi üçün hər birimiz vasitəçi olmalı və buna səylə çalışmalıyıq. Aytən Sakit qızı, Hüseyin Ağa Axundov, Xəbər xətti, Lənkəran.